Yuhu Kimi serialı başlayır. Sənin oğlan atası deyir. Xeyr ola. Bu görüm nə istəyir? Ələk salam, Marişi. Marişi, sən elə təklif edirsən ki, yox deməyə düzgün çıxmır. Bir dəqiqə gözlə. Fəxri. Ay Fəxri. Hə? Deyirsən, dediklərimi eşitmədin. Deyirəm, həmin oğlan atasıdır. Deyir ki, səninlə görüşmək istəyirəm. Sən kafəndə otursa olar. Hə, olar, nə olma? Marik kişi, yeri mən seçirəmsə, Gəncədə qardının adında istirahət yeri var. Hələ orada oturaq. Oldu. Sən Qarayı hardan tanıyırsan ki? Onun tək mən yox, atam da tanıyır, anam da tanıyır. Hətta? Bəli. Hardan? Anamın bir pahalı sinəbəndi var idi. Var idi deyəndə, indi də var. Sonra... Nəysə, sonra biz bu sinəbəndi itirdik. Uzun müddət keçdi, yadımızdan çıxmışdı. Sonra bu gərək, əlində həmin sinəbənd gəlib çıxıb atamın yanına ki, bəs belə bir şey var, almaq istəmirsiniz? Aha. Aha, can sağlığa. Atım da görən kimi tanıyıb. Üstümə düşübdü ki, kimindir, hardan alıbsan, polis səni hədələyən kimi açıb hamısını deyib. Oğurluyub bu. Hardan? Nə bilim, 2000 sevindən. Evə oğurluğa giribmiş. Hey, ümumiyyətlə, o düzgün adam da öldü. Yalancı, oğru. Amma ölkə ilə başqa şey deyib. Nə bilmiyorlar. Peki də elə buna görə qaçıb gedib. İndi söhbət açıldı deyə mən sadə demək. İstəyirsən ki, ülkərə demə. Ölkəy də olsa, qardaşı da. Nə gülsən? Sən bilirsən, mən Gərayla necə tanış olmuşam. Daha doğrusu, ilk görüşümüz necə olub? Məsər. Vurmuşam onu. Ciddi sözündür. Hə. Ülkər bilir. Ülkərin yanında olub. Həbsxanadan çıxan kimi gəlib ülkəri aparmaq istəyib nigaha. O da ondan qaçırdı. Neysə, uzun danışmayayım. Ülkər qardaşını səndən də, məndən də yaxşı tanıyır. Sən nə vaxt çıxarsın? Məriyyəm gələndən sonra. Onda gək köməklə mən gedim. Thank you.
Qəbədən gəlsən, ləngitməyim səni. Gecə sizdə qaldım. Axşından çox şeylər haqqında danışmışıq. İstəsən soruşarsan. Hə, bir də qavları yuduq Axşından bir yerdə. Sağ əziyyət olmasın deyə. Özün demişsin. Mən axı mətbəxtən anlayıram. Hələlik. Görüşənə qədər. Akşin. Hə. Fəxri dünən gecə bizdə qalıb. Hə, elə indi çıxdı. Görmədin yolda? Gördüm, elə ona görə soruşdum. O nəcəb bizdə qalıb? Axşam istixanaya gəlmişdi. Dedim, Məryəm növbədədir, evdə təkəm. Təklif elədim, o da razılaşdı. Qalanda nə olur? Olmaz ki. Sən neynirsən orada? Bir çıx da. Hazırsan? Nəyə? Onda hazır ol, çıxıram. Vallahi necə dəyişmisən? Öz gözümə elə də deymədi. Amma fərqli bək təəccübləndi. Fikirləşdim ki, yəqin sən də təəccüblənərsən. Bir də dedim ki, Məryəmin təklifi ilə saç saqqalımı kəstirmişəm. Doğrudan da nə qəşən görsənirsən. Bir də fərqli bir sən nə dedi? Dedi ki, Məryəmin çox gözəl zövqü var. Gəl şəklimizi çəkək. Məncə bacı-qardaş kimi bir-birimizə indi daha çox oxşuyuruq. Yox, al sən çək. Baş üstə. İş yoldaşlarıma göstərəcəm. Görün, bizi oxşadınlar.
Siz taytuşdunuzlar, Cövdət. Ha, belə fikirləşirəm, götür qoy eləyirəm. Baxıram ki, indiki məqamda səni Fəxri bizdən çox eşidir. Gör onu qandıra bilirsən bu qadama. Deyərəm, Çınar müəllim, bir də deyərəm. Bu barədə söhbətiniz olub? Bakıda zamin durmağımı xahiş eləyəndə bildim bu məsələni. Onda bildim, elə onda da dedim. Nə dedim? Dedim, Fəxri, evdəkilər bilirmi? Akşin onun qardaşıdır. Heç narahat olmadı. Dedi, yox, bilmirlər deyəcəm. Hə, onda dedim ki, qardaş, mən sənin yerinə olsam, geri çəkilərəm. Çınar müəllim bu işə razı olmaz. Hı. Dedim, mən razı salacağım. Vay dədə, vay dədə. Yandırıb yaxır da bu gədəmə. Mən onda çox dərinə getmədim. Həm fikirləşdim ki, sizin ailə məsələrinizdə mən qarışa bilmərəm. Bir də ki, ehtiyat elədim. Fəxri bilir ki, mənim Akşindən xoşum gəlmir. Dedim, birdən fikirləşər ki, mən fürsətdən istifadə edib Fəxrinin əlindən Akşina qarşı çıxıram. Elə laf əcib eləyirsən. Elə nə dursa qarşı çıxarlar da. Sən de, məqam düşdüksə de, de, namusa bol. Cövdər, bol onu namusa. Görək o köpoğunun ağlı başına gəlir mi? Hə, Sərvinaz. Nə polis, nə məktub? Nə vaxt göndəriblər ki? Nə yazılıb ki məktubda? Nə vaxta çağırıblar polisə? Hay. Yaxşı, yaxşı, indi gəlirəm, indi gəlirəm. Nəsə problem var məlum? Yox, heç şey sənlik deyil. Nə deyirdim, amma nədən danışam? Hə, Fəxridən. Cövdət, al bunu, gör bir müştəri tapa bilirsəm. Sənin keçmiş sənətində də yəqin ki, əlindən gələr. Camalın maşınını? Hə. Neçəyə deyir? Bəs bazar qiyməti neçədir, sat keçsin be. Özünün qiymət deməyə halı var, ölüb gedir. Mən gedirəm Sərvinazın iş yerinə. Sat, pulunu sonra verərsin. Məllim, olarmı mən də sizdən gedim? Niyə? Gedim Cəmalı mən də görüm. Hər kim də iş yoldaşıyıq da. Gəlmişkən gedim dəyim. Hə, laf yaxşı. Gəl gedim. Bax, Fəxri, səndən heç nə gizlətmirəm. Atanın yanından gəlirəm. Uzun uzadı da sənin söhbətini eləmişik. Çınar deyir ki, neçə gündür sən evə getmirsən? Atan, anan bir yana, mən narahat oldum, Niyə evə getmirsən? Azıq eləmirsən, Atam öz elədiklərində dedim, hələ əskərəm. Çınar nə eləyib ki? Başlayaq birinci ilə buradan. Buran manyalıqdır. Mən rayona getməyim. Yox, kişi, elə şey olmaz. İnan, elə əskərəm, ma inan. Ona görə alıbdır ki, mən Məryəmdən uzaq durum. Ay ki, yazırsan, elə şey ola bilmə. Yaxşı, bəb, bibimi Məryəmin üstünə nəyə göndərib? Ulduz. Aa, görürsənmi? Sadə deməyiblər. Çünki bilirlər ki, yaxşı hərəkətdə ölüm. Ulduz orada geyib nə deyib ki? Qəribə söhbət edirsən, Geyib nə deyəsidir? Elciliyə getməyib o. Geyib qıza deyib ki, Fəxrini yaxınına buraxma. Bəs Ulduz demişdi ki, mən bu işə qarışmayacaq. Atam qardaşıdır da, əlindəki bütün imkanlardan istifadə eləyir. Bəlkə də heç bibim getmək istəmirim ki, nə bilim, nə deyib məcbur eləyibdi. Ələskər canım, mənim bunlardan xəbərim yoxdur. Amma Fəxri, sən də şişirdirsən də. Nə şişirdirəm, ay Ələskərəmi, nə şişirdirəm, ey? Dünən bir sən dədəm nağarıb. Akşin yanındakı işçilərin hamısını çıxartdırıb. Bu laf ağ oldu da, Fəxri. Çınar onları nətər çıxardım, nə deyib çıxardım ki, tutub qollarını sürüyür. Xeyr, artıq pul verib. Dədəmin rayonda tanımadığı adam yoxdur. İndi hansı tanışına nə deyib, nə deməyib bilmirəm. Amma deyibdi ki, Akşinin yanındakı işçiləri çıxart gətir yanına, pullarının da artıqlamasını mən verəcəm. Gör iş ki... Atamdır, artıq əksik söz demək istəmirəm. Amma düzgün hərəkət eləmir. O vaxt Akşin yoldaşıyla bu orada-burada gəzəndə mən utandığımdan rayona çıxanmırdım. Ələskərəmi, kəsdiyimiz çörəyə haqqı inanma. Mən Məryəmə yaxınlaşanda Akşinlə Məryəmin bacı-qardaş söhbəti yox idi. Bunu yazan belə yazıbdır ki, atama gör ki olsun. Bu indi öz səhvini başa düşmür, mənlə prinsip aparır.
Akşin yazıq səsini çıxartmır, ey. Yeri gəlsə bahisinə deyək ki, Fəxrini yaxınına buraxma. O yaxşı kişinin oğlu da öyle. Elə danışma. O sənin atan. Yaxşı. Mən danışmıram. Mən sustum. Amma dədəm dayanmır, ey. Pislik dalından pislik, pislik dalından pislik. Oo, Ələkçər məlli. Salam, Məlüküm. Ailə kimi salam. Neyse, tanıya bilmədim. Yox, siz məni tanımazsınız. Siz mənim qardaşım oğlumun xeyir işini aparmışsınız. Elə oradan da yadında qalmışsınız. Lap yaxşı, lap yaxşı. Buralarda xeyir ola. Bir qonağım olacaq. Dedim, ürəyin harada istəyir, orada da qonaqlıq verim. O da buranı dedi. Çox gözəl, çox gözəl. Maşallah, burada genişlikdir, yaxşıdır. Burada harada əyləşə bilərik. Əlbəttə əyləşə bilərsiniz. Bu nə deməkdir? Ələskər əmi, siz söhbətinizi eləyin, deyin bir dənə çay versinlər. Olur. Burası sizinkidir? Ha, bu zaman oğlan mənim qaynımın oğludur. Bizimkidir, narahat olma, əyləş. Lap yaxşı. Adım nə oldu sənin? Mahir. Hə, Mahir. Qonağın saat neçədə gələr? Elə bir iki saatə gələr. Bu qonaq kimdir? Bu nə münasibətləndir? Ey, Ələskər müəllim, başıma bir iş gəlmişdi. Yaman dərdə düşmüşdük. Ötüşdü. Xeyr olsun. Bizim uşaq bir səhv eləmişdi. Tutub saldılar içəri. Sən canım. İndi bu günə sabaha çıxar. Elə qonaqlıq da ona görədir. Ələkşir mənim, sən mənim canım, vaxtın varsa, elə bizlə nə eləşərsən? Valla, sənin kimi üzü nurlu bir insan süfrəmizdə olsa, söhbətimizdə şirin anlar. Nə deyirsən? Salam, qızlar. Salam, Cövdət. Salam, Sarvinat xanım. Cövdət dedi ki, gəlmişkən bir cəmalada deyəm. Neçənci palatadadır o? Dördüncü mərtəbədədir. Soruşsan, deyəcək. Oldu. Çınar müəllim, mən qayıdıb çıxanda da sizi narahat eləməyəcəm. Birbaşa gedəcəm Fəxrin yanına. Yaxşı yol. Nə oldu? Keç. Gələn məktub budur. Hə. Səbəb zor yazılmıyor ki burada. Səni polisa nəyə çağırsınlar ki? İşinlə əlaqədar olanda həmişə zəng eləyirlər. Yox, işinlə əlaqəli ola bilməz. Səni rayon polisinə çağırırlar. Sən rayonda işləmirsən axı. Deyirəm rayondakı o ölüm işinlə bağlı ola bilər. Yox, ağlım kəsmir. O işdə sənin adın çəkilmədi ki. Bir də gör üstündən nə qədər vaxt gecə olur. Bir də bilirsən ağlıma nə gəlib. Hə. Deyirəm, o qızın işi ola bilər. Məryəmi? Nə qədər fikirləşirəm, ağlıma başqa şey gəlmir. Ulduzu yanına göndərmişdim, görüşüb onunla. Deyirəm, ola bilərmi ki, acığa düşüb o eləsin? Ola bilərmi ki, nəli Sərbinaz? Elə onun işidir, ə? Ulduzun ora getməyinə görə döv. O da harada söz rolunu yiyə bilər. Əsas səbəb o döv, əsas səbəb bilsən mi nədir? Dünənləri mən onun qardaşının kişinə bir yaxşı pər vurdum. Neynə misən? Bir dostum var, ondan xahiş elədim ki, o parazitin istixanasındakı işçiləri çağır, yanına qoy, səni də işləsin. Maaşımı da dedim, özüm verəcəm. Qız ona görə prinsip aparırlar bizdən. Özünü bizə göstərir. Ki? Yəni, qardaşım tək dövr. Naxaq eləmişsən, Çınar. Niyə naxaq eləmişəm ki? Belə laf əcəb eləmişəm. Özün də qorxub eləmək.
O salmana göre çağırmırlar, çağırsınlar da. Adam zaten öldürmemiş ya. Bu bir. İkincisi de belki seferli, belki başka şeye göre çağırırlar. Sermin'e sen belirle. Sen işinle meşgul ol. Ben özüm gelip öğrenirim. Yaşı? Çıkan kim bana haber ila? Korkma, rahat ol. Soğan yememiş ya içimiz göğünesi. Gelin görüm ne mesele de haber eleyeceğim. Rüyanı bustum sakla. Vay Cemal müəllim, həmişə ayaq üstə, həmişə ayaq üstə. Aa Cavdət, xoş gördük, xoş gördük, salam. Salam. Salam bacı, haradaydın ay Cemal? Gəzməyə çıxmışdın, hə? Hə, yox, yenə gəzmək. Axşam halım qarışmışdı, mədəmi yurdular. Niyə, nə yemirsən ki? Əş, nəysə. İş yoldaşım yemək gətirmişdi, bilməmişəm, heç baxmamışam. Sən demək, turşu var imiş. Gecə onu yiyib, halı ona görə pisləşmişdi. Turşudan olub, hə, Cəman? Hə, gördüm iştahımı saxlaya bilmədim. Sən xeyr ola, şəhərdə işim var idi, yoxsa? Müəllim çağırmışdı deyə gəldin, dedim elə gəlmişkən, gəlim sənə də dəyim. Çoxdan gəlmək istəyirdim, intihası vaxt edə bilmirdim. Sağ ol, Cəvdət. Fəridə, qardaşına bir çay təşkil. Yox, bacı, əziyyət çəkməyin. Yox, nə əziyyəti var? İndi gətirərəm. Otur, Cövdə. Stolu çək, otur. İndi nə tərsən, ha, Cəmal? Düzəlirəm. Yavaş-yavaş düzəlirəm. Maşallah da demək olmur. Amma belə çəkinə uyğun xəstəliyə tutulmuşsan. Yəni, düçar olduğun bu xəstəlik bahalı xəstəlikdir. Bilirsən, niyə gözləyirəm? Müəllim maşınının sənədini vermişdi ki, mən satım. O da pulu gətirəndə müəllimdən soruşdum ki, nə qədərini verməliyəm sizə? Sattım maşını. Əyi, sattım. Dedim, müalicənin pulu nə qədə eləyir? Dedi ki, hamısını ver. Mən də elə 7000-in hamısını verdim. 7000-ə sattım maşını? Yox, əslində 8000-ə sattım. İntihası 1000 manata təkər aldım, qoydum üstünə. Dedim, biraz görkəmi dəyişsin də. Təkərləri qoyan kimi maşın oldu xoruz. Bazara çıxaran kimi götürürlər. 8000 nədir? Kişi, sənin telinə qurban deyə, Cəmal. Əsas sənin canındır. Həkimlər nə deyir, nə olar, nə olmaz? Cövdə. Bilirsən, niyə görə deyirəm? Sabah inşallah işə çıxanda lazımsa mətbəxə tapşırım. Əgər sənin üçün xüsusi diyetik yeməklər lazımsa, deyim, ondan hazırlasınlar. Bacı bayaq dedi ki, sənə turşu olmaz. Cövdə, sən doğrudan... Bacı, başqa nə olmaz? Yəni, belə başa düşdüm ki, qardaşımız pəhriz saxlamalıdır da. Hə də, özünü qorumalıdır. Acılı, ədviyyatlı, çox yağlı yeməklər olmaz. Yəqin araq da olmaz da. Əlbəttə olmaz. Maraqla qutarırsan da, Cəman. Fəridə, sən giyib kağızlara qol çəkdin. Nə kağız? Notar üstədə, maşın sənədinə. Hə, kişi, bugün satmışam. İnşallah sabaha bir günə xəbər eləyəcəm, bazı ilə bir yerdə gedərik. Sən maşının dəyərini çəkməyib, maşını boş ver. Əsas sənin canındır. Bu araq məsələsi ciddi məsələdir. Deyirəm, birdən xəlvətə düşəndə əlli-əlli vurarsan. Özün deyirsən ki, turşunu görəndə iştahını saxlaya bilməm sən. Fəxri deyə, danışmışdıq, məni gözləyir. Bağışlayın, bazı çayınızı içə bilməyəcəm. Cəmala çay olar da. Hə, olar. Onda mənə payımı sən içərsən. Nuş, yastığın yüngül olsun. Hə, Fəxri. Mən yəqin bir yarım saada gələrəm. Əridə, Sərvinaz mən 7000-lik nə var ya? Nə 7000? Allah evini pisin, maşını 7000-ə satıb da artıb bütün pulları əlimizdən alıblar. Bilmirəm, Cəmal, mənim maşından başım çıxmaq.
Yaxşı, Sərvinaz. Yaxşı. Gəl. Olar, Sərvinaz xanım. Gəl, Cövdət, gəl. Bağışlayın, çox vaxtınızı almayacağım. Cəmalın yanına qalxanda palatada heç kim yox idi. Elə çarpayda oturub gözləmək istədim ki, bir də gördüm, döşə ayağının altında spirt şüşəsi gizlədim. Sonra yoldaşınla birlikdə gəldilər, deyir, gecə özünü yenə pis hiss edib. Başa düşdüm ki, yenə içib. Söz yox ki, mən bunu xəbərçilik məqsədi ilə demirəm, Sərvinaz xanım. Həkimsiz, dedim, xəbəriniz olsa yaxşıdır. Yox, nə xəbərçilik. Əlbəttə düz eləmsən. Yaxşı, onda mən gedim, Sərvinaz xanım. Birdən yoldaşı gələr, sərt danışarsınız. Mən olmasam yaxşıdır. Yaxşı, yox, Cövdət. Sağ olun. Bəli. Çınar zamanlı nənə əlaqədardır. Biz çağırmışıq. Bir dəqiqə. Bizdən göndəriş Sərvinə zamanlının adına gedib. Çınar kimdir, qohumudur, nə idi? Hə, yaxşı qocasın. Buyurun. Salam Rıza Məlim, olar? Olar. Eşidirəm. Mən sizi eşidirəm. Evimə məktub göndərim, siz ona görə gəlmiş. Göndəriş sizin adınız ünvanlanmayıb, vətəndaş. Mən Sərvinaz zamanından çağırmışam. Bilirəm, Rıza müəllim. Mən Sərvinaz xanımın həyat yoldaşıyam. Adınız necə oldu? Çınar. Çınar müəllim, istintaq sualları şəxsin özünə verilir. Sizin istintaq prosesində heç bir aidiyyatınız yoxdur. Müəllim, mən uşaq deyiləm. Bəlkə səbəmi danışaq. Mənim həyat yoldaşım, Sərvinaz xanımı, bura niyə çağırmışsınız? Öyrənə bilərəm, heç olmasın. Sualları Sərvinaz xanımın özünə verəcəm. Əgər problem varsa, yox əgər Allah eləməmiş, yataqda xəstədirsə, mən özüm də gələ bilərəm. Nəsə elə bir problem var? Müəllim, deyəsən bizim söhbətimiz alınmır. Başa düşmədim. Bilirsiniz, niyə başa düşmədiniz? Siz bu rayonda təzəsiniz, ona görə məlumatınız yoxdur. Mənim həyat yoldaşım Sərvinaz xanım bu rayonda uzun müddət dövlət xəstəxanasını müşahidə edib. Burada hamı onu da mənə də yaxşı tanıyır. Lap yaxşı. İnşallah biz də tanış olarıq. Sərvinaz xanım nə vaxt gəlməlidir? Əslində, bu gün gəlməli idi. Siz gəlmirsiniz. Eyb yox, nə olar? Sabah gələr. Sabah imkan var, Sinan müəllim. Mən Sərvinaz xanımdan soruşaram. Bu gün təcili əməliyyatı var idi, deyən gələ bilmədim. İndi mənlə belə yumuşaq danışdığım üçün mən Sərvinaz xanımın xahiş edirəm. Deyərəm, gələr, nə olar, nə olmaz, vaxt tapsın, imkan eləsin, gəlsin. Saat 12-də gəlsək, sizi narahat eləməliyik, müəllim? Olar. Olursa, lap yaxşı. Amma mənim sualım havada qaldı, müəllim.
Salmanov Salmanın qətl hadisəsi ilə bağlı istintaq işi yenilənib. Suallarımız onunla bağlı olacaq. Bildiyim qədəriyle son neçə ildə burada o qədər də böyük cinayət hadisəsi baş verməyib. Nə əcəb yadınıza düşmədi? Yox, yadımdadır. Amma çox fikirləşdiniz. Bilirsiniz nə fikirləşirəm mənim. Əvvəla görə o hadisə nə vaxt olur? İkincisi də ki, o işin mənim həyat yoldaşımla nə əlaqəsi var? Şikayət daxil olunub, müəllim. Ona görə sualları Sərvinaz xanımın özünə verməliyəm. Başqa sualınız yoxdur? Xeyr. Onda sabah 12-də. Hələlik. Yaxşın gəldin? Hə, lap yaxşı. Mən buradayam. Hə, gördüm səni, gördüm, gəl. Gəldi? Hə. De, bu oğlandır. Özü deyəsən, sənin qaynın oğlu ilə tanışdılar, hə? Qaynımın oğlu qalsın bir tərəfə, bu mənim qonşumdur. Baxşın? Hə, adın çəksəydin ağlıma gələrdi. Kətdə biz bundan qonşuyuq. Kətdə? Ya, baxıb, bura adamı deyil. Marik, o ayrı söhbətdir. Amma bir söz deyim, bil, yaxşı oğlandı bu. Haa. Xoş gördük. Xoş gününüz olsun. Salam, Marik. Qonşu, siz tanışsınız. Canım sözümün xəbərim yoxdur. Mən bu bölgədə İbrahim tatlı səsdən populyaram. Yaxşı, keçək içəri. Keçək. Keçək, keçək, keçək. Sağ olun, can, sağ olun. Sağ olun. Keç. Can, buyur əyləş. Deyirəm canım üçün, Ələsgər müəllim burada görəndə o qədər xoş oldu ki, dedim elə getməsin, qalsın burada. Görəndə ki, sən də Axşınla tanışsan, valla o qədər sevindim ki, Ələsgər müəllim. Məclisdə nə qədər çox adam olsa, Allah anında olsun, məclisdə elə xoş getir. Elə. Sən mənim canımı eləş. Marik, əyləşərəm, amma bir şərtim var. Buyur, görün. Akşin sizdən ötürü əziz qonaq ola bilər. Amma məndən ötürü əziz qardaşdır. Bilin ki, o burada oturmağı məndən soruşub sizə razılıq verdi. Odur ki, Akşinin bu mərt hərəkətini qeyd eləməyən xərci mənim boynuma düşür. Ya, elə şey yoxdur. Elədirsə, əyləşmirəm, Marik. Ələsgərəmə bu qonaqlığın səbəbinin nə olduğunu bilir, bilmir deyənmərəm. Yox, bilirəm. Mahiramsın danışdım. Bilirsənsə, lap yaxşı. İndi bir qonşu kimi Akşin haqqında nə fikirləşsənsə, öz işindir. Akşin, nə fikirləşəcəm, he? Layaqətli oğlan kimi mərdi mərdana hərəkət eləyib. Bir də mən başqa şey fikirləşsəydim, indi burada oturmazdım. Sənə ayaqüstü alqışdıram, Ələsgərəmə. Mən alqışlamaq lazım deyil, Akşin alqışlamaq lazımdır. Eşq olsun, Akşin. Sağ ol, Ələsgər. Amma çox tərifləyirsən məni. Adam utanır. Niyə? Yaxşı əməli demək lazımdır da. Bir dəqiqə, araya söz qatmayın. Ay qoğum, sən niyə fikirləşirsən ki, mən bu işə pis baxıram? Çünki sən başqalarının sözünlə fikrini dəyişən adamsan. Ələsgərəm.
Bəlkə mövzunu dəyişək. Xətrinə dəydimsə üzrü say. Əşi, yox. Masabəylərin xətri plastilin kimi bir şeydir. Əyilsə də tez düzəlir. Hə, Marki, yəni onu demək istəyirəm ki, Akşin haqqında kim nə deyir, özü bilər. Amma o məndən ötürü qardaşdır. Fəxri quzu kəsin, yaxşı danışırsan. İntihası bu sözləri saxla, sağlıq şəklində qeyd edəyərsən. Canım üçün heyifdir. Mənim şərtimi qəbul elədimsə, demiş deyiməyə gətirsinlər. Yaxşı da, qoy sən deyən olsun. Onda bir dənə hamı bura baxsın, selfie çəkək, sonra başlayaq. Ayə, bax, bunu düz eləyirsən. İçməzdən əvvəl çək. Hamı bura baxsın. Cövdət də gəldi ki. Salam, Melek. Salam. Onda mani olmayın, Fəxri, sonra görüşürüz. Akşara geçsən. Gəl, otur, sən də mənim qulağımsın. Gəl, Cövdət, gəl, duruxma. Məclisin səbəbi gözəl səbəbdir, gəl, əyləş. Xeyr ol, ana münasibət. Kişi qolum qırıldı, ot şəkli çəkim, sonra məruz eləyərəm. Amma bura baxsın. Deyəsən, bəyəndin. Maraqlı yazmışsan. Bir dəfə Akşin xahiş elədi, vermədim oxumağa. Sonra hiss elədim ki, bu yazı tədricən romandan çox gündəliyə oxşamağa başladı. Ona görə fikirləşdim ki, sənə aid olan hissəni özün oxusan yaxşıdır. Nə bilmək olar, bəlkə nəşrə elətdirdim. Gecə növbədə olduğumu yəqin ki, Akşin dedi də sənə, hə? Hə, doğrudan e. İstirahət eləmək istəyirsənsə, yormayayım səni. Yox, yox, niyə yorursan ki? Akşin sənə başqa işin demədi? Yox. Nə deməkdir ki? Şəkil filan göndərməyib sənə? Yox. Nəsə olub? Sənə maraqlı bir sürprizi var. Nədir ki? Yox, mən deməyim. Özü desə yaxşı olar. Mesaj Akşin'dən de. Yox, Akşin'dən deyil ama Akşin de var. Mən deyəsən Akşin'i qabaqlayacağım. Gözünü ekrandan ayıra bilmirsən, ha? Yo, səbəb o deyil. Sadəcə belə görkəmdə birinci dəfədir görürüm. İndi hiss elədim ki, bir-birimizə çox oxşayırsınız. Deməli, mən də yaraşıqlıyım da, hə? Yo, elə deməzdim. Yaraşıqlı Akşindir. Sən isə gözəlsən. Təşəkkürlər. Baya Cövdət, bugünkü məclisimizin səbəbi budur. Gəl, indi açıq danışaq da. Bizim cəmiyyətdə hər adam buna razı olmaz. İndi sən evlisən, səni misal çəkmək düzgün alınmır. Mən subayam, öz adıma deyirəm. Şəxsən bilmirəm, mən olsam belə şey qəbul edirəm ya yox. Onda birinci sağlığı özüm deyəcəm. Akşin, sənə ürək dolusu təşəkkürümü bildirmişəm. Özü də dəfələrlə. İndi bir təklif eləmək istəyirəm. Qızımızın kağıza atdığı o imza hamımız bilirik ki, boş şeydir. Birinci dəfə səndən görüşəndə demişdin ki, evlənməyə hazırlaşırsan. Rəncitmə. Nişanlanmısınız? Yox. Heç elçi gedilməyib, ay mahir kişi. Onda elə birinci başlayırıq elçilikdən.
Ələsgər məlum, qoşulursan mənə. Aqsaqqal kimi qabağa biz düşək. Olar, niyə olmasın ki? Bax, məni necə istəyirsən, elə qəbul elə. Lap dayın kimi, əmin kimi, elə böyük qardaş kimi. Elçiliyə özüm gedəcəm. Sən də bir, son arvatda arxayın olsun ki, məndə kin zat yoxdur. Ola bilər o qazanbaş caray nəsə məni görəndə ağzını yer. Eybi yoxdur, mənə qəbuldur. Caray qızın atasıdır? Yox, ey, qardaşıdır. O haqqında sağ demişdim, ey, kafeyə gələn. Nə danışırsan? Nəysə, ey, onun haqqında danışmayaq. Buyur, Mar kişi. Məndən olsa, elçilikdən sonra heç toy da ləngitmə. Nə deyirsən? Heç toy haqqında fikirləşməmişik. Necə yəni? Toy eləmək istəmirsən? Bacı oğlu, sənin adın Cövdət oldu da. Bəli. Görürəm, yaxın adamsan. Nəsə heç danışıb eləmirsən. Sən nə deyirsən, toy eləsin? Məncə bu dəfə eləsin. Həvəs salamda. Toyu da elə bura salarıq. Hə, Fəxri? Eləyək də, Masabəyi də ələsgərəm. Amma hər ki, qolun yorulmadı. Tamamla vuraq da bunu. Akşın toyunda. Toyunda akşın. Ay, Başoğlu, sən niyə içmirsən? İçən də ölsən. Yox, içənəm. Niyə ki? Bəs onda niyə içmirsən? Mən maşınla gəlmişəm, rayona qayıtmalıyam. Ay, bir maşın çağırarıq, aparar. Qaldır, hə? Yox, Mahir müəllim. İnşallah toyda. Onda ikinci sağlıq sənlikdir. İçmədiyin üçün cərmə olmuşsun. Mahir kişi, sağlıq demək nəmaqdan cərmə hesab olunur. Demək, mən ömrüm boyu cərmə ödəmiş, hə? Mane olmayaq, Cövdət sözündüsün. Mən özüm söhbəti belə uzatdım ki, Cövdət bir şey tapıb desin. Yox, Ələsgər əmi, səhvim var. Cövdət qəfil sağlıq istəniləndə ilişən oğlanlardan da öylü. Mən bunun şahidi olmuşam. Tələsmə qızıl xırdalayacaq. Cövdət, qalxmaq lazım deyil. Otur, de. Yox, mən elə bir söz deyəcəm ki, gərək ayaq üstə deyim. Ələsgər müəllim, siz söz sərrafısınız. Mənə elə gəlir ki, mənə hamıdan yaxşı siz boşa düşərsiniz. Mən sağlıq deyiləndə təkrarçılığın tərəfdarı deyiləm. Yeri gəlmişsə, mən də qeyd edeyim ki, Fəxri bunun da şahidi olub. Zatən mənim gəlişimin səbəbi başqa idi. Gəlib belə bir məclisə düşəcəyimi bilmirdim. Çınar müəllim çağırmışdı. Dedim, gəlmişkən gəlin Fəxriyini də görüm. Bu yeni obyektinə bir göz aydınlığı verim. Fəxri, təklif edirəm bunu Çınar müəllimin sağlığına içə. Hər oğlun qismətinə onun kimi ata düşmür. Necə dedim, Ələsgər müəllim? Ürəyin istəyən kimi. Çınar müəllimin sağlığına. Sizə nuş. Fəxri, bağışda da mən içə bilmirəm. Deyirəm, bəlkə rayonda qalıb. Səhər tezdən durub gedib. Yox, ay olduz, bacı. Evlər buz kimi idi. Orada da qalmayıbsa, bəs harada qalıb? Bəlkə kafedə qalıb? Çınar düz eləməyib də. Maşallah, boyu çınarı keçir. O boyda oğlanı vurarlar. Ay, Ulduz bacı. Bir şey deyimək. Biləndə ki, təzə ev alırlar, bura köçürlər. Elə sevindim ki, dinən niyə? Bu ailəni gör, neçə ildir tanıyıram. Həmişə can deyib, can eşidiblər.
birdenbire elə bil ailənin içinə loğu düşdü. Həmişə fikirləşmişəm ki, bəlkə o evin divarlarını qurt yağızat çəkiblər. Ona görə bura gələndə uşaq kimi sevinirdim. İntihası nəsirdirsə, bu evdə də söz söhbət kəsmir. Bilirsən, niyə deyirəm? Yox, Aygül, bilmirəm. Onu gözləyirəm də, de. Deyirəm, bəlkə bura gəlib gedənlər də evə cadı uzadı eləyir. Baxma da, qadan alın. Ər arvat maşallah, ikisinin də işi var. İkisi də müdürdür. Qızları da xaricdə oxuyor. Fəxrinin də ki maşını var, o boyda obyekt var. Göz götürməyən o qədərdir ki. Hə. Bir yaxşı arvad tanıyıram. Bizdən iki döngə tərəfdə qalır. Bir dənə dua yazır ki, daşı əridir. Azgülü, Allaha and olsun, səni o arvada qataram. Arvadı da sağ qataram. Bir dəfə qələt eləyib dua yazdırdım. Aləm dəydi bir-birinə. Arada da üzüyüm getdi. Mənim yanımda belə şeylər danışma. Qadan almayı olduz. Allah haqqı pis niyyətlə demə. Heç bir niyyətlə demə. Eşitmək istəmirəm. Baş üstə. Mən də deyirəm bayaqdan hıqqana nə deyir bu? Telefonu hara qoydum? Görüm Ələsgərgil harada qaldı. Ay, Ulduz, qurban olum. Mənim dediyim sözlər Sərnaz xanımın yanında demədə birdən ayrı şey fikirləşər. Hə, yaxşı. Ələsgər, qadın namardasan? Qada görmə, Fəxrinin yanında. Buy, nə yaxşı. Ələsgər, eşit gör nə deyirəm. Fəxri eşitmir məni. Yox, rahat sözünü de. Qadan alım, Ələsgər. Fəxrinin yanından heç ara buraxma. Az Fəxri ara gedəsidir, süfrə açıb oturub gül kimi yeyib içirik. Hə, lap yaxşı. Qadan alım, duranda Fəxridən aralanma. Götür, gətir evlərinə. Mən də buradayım. Gecə evdə qalmayım. Gülü gedibmiş, rayondakı evdə de olmuyor. Ona görə deyirəm ki... Oldu, səsinlə qurban. Bir dəfə dedim, başa düşdük də. Gələndə birlikdə gələcəm. Narahat olma. Onda sizə nuş. Sən işdən nə vaxt çıxırsan? Nə vaxt çıxsan, mənə qabaqçadan xəbər elə, gəlimi götürün, bir yerdə gedək. Fəxri ilə danışdın? Zəng elə də, zəng elə. Belə abırsızlıq eləməz, yəqin açmış olar telefon. Nə tər deyirsən, de, özün bilərsən. Denən axşam evə gəlsin. Yanıma gələn var, sonra özüm zəng eləyərim. Gəl! Olar Çınar mənim. Gəl Cövdət, gəl. Danışa bildiyim, otur. Elə oradan gəlirəm, müəllim. Amma danışa bilmədim, imkan olmadı. Qonaqları var idi. Kim idi ki? Deyəndə pis çıxır. İntihası deməsən də alınmır. Getdim elə məclisin üstünə çıxdım. Akşın oturmuşdu. Bir tanımadığım adam var idi. Ələsgər müəllim də oradaydı. Aha. Müəllim, arada bir fikirləşirəm. Bəlkə mən səhv eləyirəm. Səbəbsiz yerə kin saxlayıram. Bugün gördüm ki, yox, Akşin həqiqətən 5 qəpiyli adam deyil. Görün, nə olur. O tanımadığım adam ki, deyirəm, məclisdə. Deməli, onun oğlu bir qız qaçırılmış. Sonra qız şikayət edib, bunun oğlunu tutub salıblar içəri. İndi qızı razı salıblar, gedib həbsxanada nikah kağızına qol çəkib. Bugün sabah oğlanı bıraxırlar. Kimdir o? Bu saat deyirəm, müəllim. Akşin dünyanın gözün kör qoyub, indi də gedib o qıza ilişib. Qıza deyib ki, narahat olma, gəl gedək sən nikah kağızına qol çək, oğlanla nikaha gir, onu bıraxsınlar. Qorxma, mən səni alacam. Kişiləşir olmaz. Cövdətin canı üçün. Qız da kim olsa yaxşıdır, Çınar müəllim.
2 il. Təxminən bir ay olar, kafeye bir gədə gəlmişdi, Fəxrini axtarırdı. Mən də Fəxridən soruşdum ki, bu kimdir, nəçidir? Dedi, yaxınına bıraxma, əli ayrı adamdır. Nəsə oğurluyubmuş, sizə satmaq istəyirmiş. Adı Gəraydı. Aha. Bax, qız həmin o Gərayın bacısıdır. Həbsxanada olan oğlanla nikahdadır. Akşin indi də onunla evlənir. Evlənir, belə cəhənnəmi evlənsin. Bəs bunlar Fəxrinin yanında niyə sülənirlər? Mənim üçün də maraqlı odur ki, kim ki mən nə alır, nə satır özü bilər. Bəs bunlara Fəxri niyə qonaqlıq verir? Ələsgər müəllim də məclisi idarə edirdi. Sən ölməyəsən, bir dəli şeytan deyir. Get bunları qat bir-birinə. Müəllim, bir dəqiqə saxlayın telefonu, xahiş edirəm sizdən. Xahiş edirəm, bir dəqiqə deyəm. Siz indi zəng eləyib nəsə desəz, Fəxri biləcək ki, mən çatdırmışam. Bundan sonra o məni nə yaxınına bıraxar, nə də mənim yanımda söz danışar. Mən dedim ki, xəbəriniz olsun. Nə tədbir istəyirsiniz, görün. Amma elə edin ki, Fəxri məndən şübhələnməsin. Onu düz dedim. Ah, onu düz dedim. Ev yox. Mən Ələsgərlə görüşərəm, Fəxri ilə sonra söhbət edərəm. Elə duyuq düşməz. Ələsgərə baxdı. Həmən bunu adam bilib uşağın yanına göndərmişə, bu da gedib onlara qoşur. Təmədən ki, təmədən. Təmada demişkən, məllim, sonra da toy haqqında söhbət elədilər. Fəxri dedi ki, toyun xərcini mən bu oyunuma götürürəm. Bilmirəm, içmişdi deyə arağın havasına elə dedi, yoxsa ciddi sözüydü. Of, of, Cövdət, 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 dur, dur. Dur, biraz çıxaq təmiz havaya. Ürəyim sıxılır, ürəyim sıxılır. Cövdət, bircə dəqiqə. Ulduz, Sərbinaz dedi ki, sən bu günləri bizə gəl. Hə, bizdəsə, hə? Lap yaxşı. Onda sən Ələsgərə zəng elə, çağır gəlsin evə. Amma öz adından çağır, ha. Mən sadə deməmişəm. Hə? Tuhal çağırmışsansa... Yaxşı, yaxşı. Mən də Sərbinazı götürüb gəlirəm. Gəlin, dana qadan alım, gəlin, oturaqın bir məsləhətləşək. Görək, başımıza nə çarə qıldır. Sənə qurban olum, Fəxrinin dərdi öldürəcək, ey məni. Bizim başqa problemimiz var ki. Görürsən, Cövdət, bir tikə çörəyimiz var, amma can rahatlığından yiyə bilmir. Maşın məsələsini nə edin? Məlim, təcili lazımdırsa aparım Bakıda, satım, qaydım. Xahiş edirəm. Nə tərə eləyirsənsə də özün bilərsən. Bu məsələni həll edə. Orada satmaq istəyirsən, apar sat. Oldu, məlum. Getmişkən də, ailənlə də görüşərsən, evdəkilərə də məndən salam. Göndərən sağ olsun. Oldu. Sağ ol. Cövdət, salam, necəsən? Salam, əzizim, salam. Yaxşıyam, sağ ol. Sən necəsən? Mən də yaxşıyam, çox sağ ol. Səsini eşidək, Cövdət. Anacan, bağrımı qan eyləmişəm mən, dedin. Gəldi səsin, Fira, eşitdin? Eşitdim səsinə, qurban, eşitdim. Nə yaxşı zəng eləmsən, nə vaxt gələcəksən? Çox darıxmışansa, səhər tezdən gəlim, gör məni. Darıxmışam da sözdür, elə darıxmışam, elə darıxmışam. Teymur o gün deyirdi ki... Fira! Haycan! İki arvatsan, bir hesab kitabın olsun da, gəlib sallaşdın telefonundan əl çəkmirsən. İmkan ver qızla iki kəlmə söhbət edeyim də. Baş üstə, sənə qurban, baş üstə. Biyari. Danış qızım. Qadasın aldığım səsi gələndə evimizin işıqları da gür yanır, O nə danışır, orada, Ləman? Sənin tərif deyir, Reçilən. Doğrudan nə vaxt gəlirsən? Səhər tezdən çayı dəmlə gözləmə.
Aldım. Əmir Teymur necədir? Yaxşıdır. Sifət eləmir ki? Nə sifət? Nə bilim, köhnə palansı tökmür, qanqarasılıq salmır ki. Yox, qətiyyən. Sülh və əmin-amanlıq şəraitində mi sürürük? Can, yavaş-yavaş təbirimi uğurlayırsan, ha? Deməli, sabahçı qrafikimiz nətər oldu? Çayı dəmləyib səni gözləyirəm. Öz də müxəssis. Öpüyori. Mən də. İndi gedib deyəcəksən, ya boynunu almayacaq, ya da nə bilim nə deyəcək. Cəmaldan hər nə söz desən gözləmək olar. Fərdə, mənimki bura qədər. Boynuma çəkdim, sağaltdım, ayağa qaldırdım. Dayından sonra gedib köhnə vərdişimdən əl çəkməyəcəksə, ona mən neyiniyim? Üzr istəyirəm, Sərunaz xanım. Ay qız, sən niyə üzr istəyirsən? Canı onu ölür cəhənnəmə ölsün. Bilirsən, niyə belə sakit danışıram? Ona görə ki, hansısa bir əyyaşa, əsəb xəstəyəsi alım yoxdur mən. Mən deyərəm, Sərinəz xanım, bir də deyərəm. Amma bilirəm ki, boynunu almayacaq. Boynunu almayacaq. Buyur. Bu da sübut. Çarpayısından. Döşək ağının altından tapıblar. Buyur. Gəl Çınar, gəl. Salam Çınar müəllim. Salam əleyküm. Gedib ərinə nə deyəcəksinsə, elə de ki, səsinizi heç kim eşitməsin. Dava eləmək istəyirsinizsə, gedib evinizdə eləyərsiniz. Yaxşı mı? Onu götürə bilərəm. Hı, götür. Sağ olun. Gedə bilirsin. Nə olub? Cəmalın canına azar olub. Öldüyü yerdə ölmür. Gecə imkan düşən kimi götürüb spirt içib. Elə şey olmaz. Ey, nəysə, nəysə. Nə oldu? Getdin polisə. Hə? Nə dedilər? Niyə çağırıblar? Əşi, boş şey desərməz. Narahat olma. Nə dedilər ki? Mənə ətraflı heç nə demədilər. Hə? Eləcə dedilər ki, o ölüm işinlə əlaqəlidir. Kimsə təzdənə şikayət edirdi. Elə. Mənə niyə çağırıblar? Ay Sərvinaz, sana qurban olum. Deyirəm ki, boş şeydir, narahat olma. Yəqin o Salmanın sənin yanına gəldiyini kimdənsə də eşidiblər də. Sinəbəndin adını çəkmədilər. Ay yox, qətiyyən. Ay şükür. Ələskər gedir bizə. Fəxri inəndin. Dana başı da aparır evə. Uşağın yanında da belə danışma. Ay, ondan yekəsinə layiq deyək. Yenə başlama da Çınar. Bugün bilirsən nə olur? Bugün Fəxri bilirsən neyini? O təzə obyekt almamışam, imperial qarbər. Orada axşinə qonaqlıq verir, ha, sənim oğlum? Ya, elə şey olmaz. Elə şey olmaz, eləmi? Kiminə nə işitdin? Zübdətdə. Buradan çıxandan sonra Fəxriyə göz aydınlıq verməyə gedib bir iş. O da gelib qonaqlığın üstə çıxır. Cövdət deyibsə 100% yalan deyib. Ara vurmaq elə onun canında var. Nəyə yalan deyir, ay Sərbunası? Bax, nəyə yalan deyir? Ələskər doğudaymış da. Evə gedirlər də. Gedə evdə danışarıq. Maşında gözləyirəm. Biraz tez gəl. Lənət şeytana. İçki deyəsən, sənin yanğıya salıb. Qoy birini də süzüm.
kimle oturduğunu yedinmişsin ki? Fəxriyle oturmuştum. Olsun da, burada bir ne var ki? Fəxriyin bibisi Məryəm'e gelip nesil deyip, Məryəm de Fəxriyi yakın bırakmır. Bir telefonunu da kaldırmır. Ona göre ihtiyac elədim ki, birden birer keyfi bozular. Nahaq yere. Bildi, hiç keyfi de bozulmadı. Haradan bildi? Fəxri şekli yüzü göndermişti. Ay, şükür ağlama gəlir. Sen benimle oyun oynuyorsan? Ne deyse? Sen de mi Fəxri şekil gönderilmiş? Bile bile benimle sorgu sualtmışsan. Soruşanda sen hiç ne demedin. Ben de derine gitmedim. Ama bizim kimiz için de maraqlıdı ki Rüfət'in atası size ne deyip? Deyəsən, nəsə maraqlı söhbət olub. Yaxşı adamımış o Mahir. Ciddi deyirsən? Hə. Nə dedi ki onun haqqında belə fikrə düşdün? Əvvəla onu deyim ki, mənə de ki toyba çağırmasan, səndən necə yərəm? Gəlib həvəsindən iştirak eləyəcəm. Eşidəndə mən də səhə kimi təəccübləndim. Hələ elçilik söhbəti də oldu. Sən içkili başa deyəsən, bizlə zarafat eləyirsən, ha? Yox, vallahi ciddi sözümdür. Dedi ki, elçiliyə də gələcəyim. Sizin qapınıza. Məryəm, bu nə danışır? Mən hələ qulaq asıram. Mən başqa sualım olacaq. Nə? Mən sualımı sonra verərəm. Bəs sən nə dedin? Mahirin təklifinə nə dedin? Heç mənə danışmağa imkan verdilər ki, Fəxri dedi ki, toyu burada eləyərik, o şəkildə gördüyümüz yerdə. Sən nə sual vermək istəyirdin? Bütün bu söhbətlərin hamısı Cövdətin yanında oldu. Hə. Mənə maraqlıdır ki, o nə reaksiya verdi? Bu söhbətə qarışmadı. Başa düşürəm onu. Hər adam razılaşıb gəlib elə məclisdə oturmaz. O təsadüfən gəlmişdi ora. Sağ olsun, Fəxrin sözünü yerə salmadı. Bir də mənə zamin durmasaydı, bəlkə də hansısa sözü xətrimə dəyərdi. Anamdır. Söhbətimiz çox şirindir, amma mən gərək gedim. Gedin, sənə ötürüm. Yox, lazım deyil, özüm gedərəm. Gecə vaxtı. Götür də gör nə deyir. Hə, ana. Məryəm gildəyəm, çıxıram. Nə oldu? Birdən gözüm qaraldı, qulağım batdı, açıldı. Niyə? Bilmirəm. İçkidən olmaz. Hər neyisə keçdi. Hazırsan? Hə. Getdik. Gecən xeyrə, Məryəm. Sağ olun. Biz oturup bir stikan çay içene kadar atan gelecek. Bak, benden ne soruşsalar, ben hiç ne demeyeceğim. Ha. Kimle oturmuşuq, niye oturmuşuq? Ben hiç kimi hiç ne deyəsi de öyle. Demesen deme, onu sözüm deyim. Fəxri, görürüm əsəb sən. Bibin de buradadır, sen benim canım, onu acılama. Qan qaraçılıq düşecek. Ayak
Akşamınız xeyir olsun. Haralardasınız? Akşamınız xeyir. Hoş gəlmisiniz. Gülü, bəlkə çayın ola. Olar, niyə olmur ki? Əlbəttə var. Buy qadın alım. Hoş gördük. Nə tərsən? Pistoyam. Sağ ol. Sağ ne olur? Ay maşallah, ne şirin söhbət eləyirsiniz. Anamla danışmıyorsun? Danışmışam, indi gəlirlər. Gəlirlərsə laf yaxşı. Xahiş eləmək sarac etmə. Atamla indi yaxşı söhbətimiz olacaqdır. Təzə materiallar yığarsın. Fəxri, nə danışdıq? Yoxdur, hələ sürəm. Mən sərt bir söz demirəm o. Deyirəm yana qalsın, təzə materiallar yıxsın da Məriyəmə çatdırmaqdan ötürü. Tamısam, ailə sözdəysən. Mən söz gəzdirənə. Bəlkə də özünə qalsa gəzdirməz səni. Yəqin qardaşının sözünü yerə salmayıbsan. Belə də ki, nə fərqi var, ey? Ya Həsən keçəl, ya keçələsən. İkisi də eyni şeydir. Nətərsən, Fəxri? Onu bibimdən soruş. Mənim keyfimi o bilir. Düz deysən, Fəxri. Nə deysən, düz deysən. Bütün günah məndədir. Qanqaraçılıq düşməmiş. Üzü sulukən çıxım gedim. Ulduz, bir tikən çay çək gedərik də. Mənim çayımı Fəxri çirtdi. Gəlirsən, gəl. Gəlmirsən, özün bilərsən. Bir udum içib gəlirəm. Fəxri, yekə işləsən, sənlə söz danışdıq da. Hələ əsgərəmi, mən qanacaqlı olmaqdan yoruldum. Birdən dədənə də cavab qaytararsan, ha? O dayı baxır atamla olan söhbətin gedişatına. Onu da gecəniz xeyrə qalsın. Yaxşı ol, əsgərəmi. Gülü! Hacan qadın alın, nə olur? Gəl çayları apar, qonaqlar getdilər. Müəllim gil gəldilər. Ulduz, burada niyə dayanmısan? Gedirəm Sərvinaz. Fəxri payımı verdi. Canım üçün, qız beynini nətər doldurubsa, mən sifət elədim. Fəxri? Bəli. Gedirsən Ulduz? Ələsgəri gözləyirəm. Bay, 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 mehriban qohumlara eşq olsun. Ulduz, Fəxri sənə söz deyəndə əsgəri işitdi. Hə, oradaydı. İntihası çiftlər deyə keyfi köydü. Kim işi? Əsgərdə, Fəxri də. Fəxri sənə nə deyib cavab qaytardı, Ulduz? Qız Ulduzun onun yanına getdiyini Fəxriyə çatdırıb. Bəs sənə demişdi, mən Fəxridən aralı gəzirəm, yaxına buraxmıram. Sözdür də, deyil. Saman altdan su yeridəndir. Mənə bir söz deyir, xəlvətdə bildiyini tutur. Görürsən, Sərvinas? Görürsən mi, mən deyəndir? Polisdə də işi o qarışdırır. Nə polis? Ələsiyyər, sən bura gəl. Gəl bura. Nə polis, çınar nə edir? Ələsiyyər, harada yiyib içibsiniz? Harada içirir, ay Çınar. Fəxrinin yerində. Sən keçən döysən. Xeyr ola, nə münasibətən oturub belə yiyibsirsiniz? Heç, elə-belə. Səbəbsiz falansız. Fəxri dedi ki, Ələsgərəmi, gəl buranın da mətbəxinin dadına baxaq. Sonra qəşək bir süfrə açdı. Süfrə açandan sonra dedi ki, bəlkə bir əllərli vıraq. Mən də yox demədim. Sənin də sağlığına işləyik, Çınar. Yerin məlum. Sizə yaxşı ol.
Fəxri Hanım. Yuxarı qalxdı müəllim, dedi gəlirəm. Geçen defa dedim, eşitmedi. Sesin kaldırma. Öz de içip. Birden sözünüz çepkeler, vurup eliyersen, Fəxrin canı yüzüne bakmıram. Gülü de buradadır. Onun yanında ne eliyersen, çıxar gider bir de fənlik gelmez. Pişim pişimle, yumuşak danışaq. Vizasını aldıraq, yola salaq geçsin. Başka ilacı yoktu. Danıştık. Eşittin Çınar. Yaxşı. Akşamınız xeyir. Aqibətin xeyir. El asker diye vurulmuştunuz. Xeyr ola, nə münasibətlə idi elə? Fəxri. Sən mənə söz vermişdin axı bala. Ha? Nə danışmışdıq? Bəyəm sən verdiyin sözü tutsan? Ha. Mən nə söz vermişəm, tutmamışam. Heç bu barədə danışmayaq. Yox, dünən, dünən. Deyişidək də. Biz də bilək də, bilək görək hansı günahın sahibiyik də. Görürəm, yaman əsəbi səni. Heç gəlin birini vurasan. Fəxri. Yox, dayan, indi mən işimi bildim. Ona danışıqda danışdırma. Xoşuna gəlməyək. Lənə şeytana. Çınar. Xahiş edirəm. Yaxşı. Bübünə də ağzına gələn demişsən, açılamışsan. Utanmırsan. Yox, utanmır. Bübün onun yanına gedib gəldiyini Məryəm nə cür bəzəyib sənə çatdırıb ki, sən bizlə belə danışmağı utanmırsan. Məryəm mi o iş nə deyim? Bibim onun yanına gedəndən sonra heç mən Məryəmi görməmişim. Zəngimi daşmır. Və kim deyil? Qardaşı deyil? Yox, görürüm yaman əsəbisən. Peki, özüm gəlin birində vurub sakitləşəsən. Axri. Çınar, xahiş edirəm. Sakit ol. Fəxri. Bax, əsəbləşmirik, sakit danışırıq. Sən də iynəli danışırsan, eybi yox. Danış. Amma mənə sualıma cavab ver. De görüm, mən sənə nə söz vermişəm, tutmamışam. Nicar orada kimi dişir? Orada. Orada da, oxuduğu yerdə. Ona sualı ver sənə. O sualdır ki, orada Nicarı ilişib eləyən yoxdur. Nigar dedi? Yox, Nigarla danışmamışam. Özünə nə söz çıxardırsa? Özümdən söz çıxartmam, ya fakt olanı deyirəm. Axtardım, tapdım. Sən demə sinif yoldaşımın qardaşı orada oxuyurmuş. Göndərmişəm Nigarın yanına, Ceyf Nigarın yanına çatıb soruşubdu ki, nə olub? Nigar deyibdi ki, mayrı işi verliyən yoxdur. Və nə deməliydi ayrıq? Ya da oğluna nə deməliydi ayrıq? Və sən bunu ma deysən də, gözümün içinə baxa-baxa ma deysən. Və fikirləşməsiniz ki, mən gedib ora çataram, öyrənərəm ki, bu yalandır, sonra nə olar?
Sen indi bizi burada məhkəməyə çəkirsən də. Onu sən elə qiymətləndirsən. Fəxri. Sən lapağı eləyirsən ha. Başqa sualınız yoxdursa gedin biraz uzanın. Başım ağrıyır. Ha, get. Gülüyə de, sənə baş ağrı dərmanı versin. İç yıxıl yat. Haydi qadınım. Baş ağrı dərmanım var. Var. Aldığa qadınım. Anam nə baxsa səndən soruşsa, mən deyəmirəm, yüzüm gəlmir. Deyirsən ki, bu söz söhbət satamısı boş şeydi. Mən onsuz da Məriyəmlə nailə quraram. Əclafın gözü qızı elə tutub ki, adam elə söz deyir ki, cavab tapıb vermək də olmur. Bilirsən niyə? Çünki haqlı söz danışır. Gülkər, bilmirsən, elçiliyə gedəndən nəsə aparırlar? Nə məsələn? Nə bilim, gül, şiriniyyat. Sən onu Məriyəmdən soruş. Yəqin elçilərlə birlikdə o gələr. Doğrudan heç o ağlıma gəlməmişdi. Məriyəm necə istəsə elə eləyərsiz. Sonra hamansı şiriniyyatdan xoşlayır. Anam diyeta saxlamır. Dayan. Nə oldu? Gülkər, tez taksi çağır, xəstəxanaya gedək. Nə oldu axı? Həmin ağrıdı. Daha sən get də, niyə qalsın? Qorxuram, Cəmal. Getməyə qorxuram. Niyə? Dünən axşam mən gedəndə sən özünü yaxşı hiss eləyirdin. İndiki kimi. Məndən sonra sən neynədin ki, halın pisləşdi. Bəs Sərvinas xanım dedi də, yanında dedi ki, turşudan olur. Niyə elə baxsan? Nəsə sözdə adam oxşuyursan. Kimsə nəsə deyir? Turşudan başqa nə yemişdin? Bir də yeməkdə. Yeməkdən savayı. Nəsə eşitmirsən? Yox, heç nə eşitməmişim. Bu nədir burada? Hı? Bu nədir, Cəmal? Bilirsən, nədən duyuq düşdüm, Cəmal? Səhər gələndə qızlar dedi ki, spirt flakonunun biri yoxa çıxıb. Bunu səhər gələndə işitmişdim, ha, Cəmal? Özüm Sərvinaz xanımın yanında demədim. Bu şüşəni bura kim qoyub, Cəmal?
Arda, bir söz deyim, sen aynısından əsəbləşmə. O zəhrimar turşunu yedim. Hədə yedin, sonra? Onu deyirəm də. Hı? O zəhrimar turşu yangı verdim ha. Getdim növbətçi qızdan su istədim. Orada gözümə sataşdı. Utanmırsan Cemal? Hı? Nədən? Nətər nədən? Sən bilmirsən niyə burada yatırsan? Bilmirsən ki, içmək olmaz? Bilirəm. Və niyə içirsən, Cemal? Elə onu deyirəm də. İmkan vermirsən, axı sözümü deyim. Hə, yaxşı, de. O spirti görəndə şeytana nəhlət. Ağlıma gəldi ki, Cemal, götür bu spirti, iş yoxla. Gör sənin ağrıların içkidəndir, yoxsa soyuq dəymədən. Bir də belə idi bax, divində idi. Hə, niyə yaşayırsan? Öl də, Cemal, öl! Niyə səbləşsin, ne fərdə? El onu deyirdim də ki, yoxlamaqdan ötəri. Ki, görüm ağrılarım onlandı ya yox. Cemal, bir də içsən, bax yanına gələn deyiləm ha, bunu bil. Fərdə. Haqq olur Cemalsa, haqq olur. Nə deyirlər, düz deyirlər də. Zəhrimarı içirsən, bu andırı tulla geçsin də, nəyə saxlayıbsan, ey burada. Ülker. Məriyəm, Akşinin başından əvvəlki ağrıdan tutdu. Təcili yardım maşını ilə Bakıya getdik. Nə danışırsan sən? Nə Bakı? Hə, Gəncədəki memorial klinikasına apardıq. Orada həkimlər baxdı, Bakıya göndərdilər. Dedim, xəbərin olsun. Necədir indi Akşin? Həkimlə gedirik, deyir ki, narahat olmayın. Yaxşı, Məriyəm, danışarıq. Telefonda enerji azdır. Yaxşı, mənə çatanda mütləq xəbər elə. Oldu. Növbətçi sədir, danışan kapitan Kərim bəylidir. İstəmişəm ki, həmişə çox uşaqlı ailə başçısı olum. Amma nə eləmək olar? Mənim də qismətim belə yazılıbmış. Sən düz deyirsən. Elə bu münasibət burada da qırılsa yaxşıdır. Üstümdə 5-10 manat pul var. Kömək eləyə bilərsən. Həkimində o nə qədər yatacaq? Ana istəyən cavabı çıxmamış, heç nə deyə bilmərik. Amma hər şey ola bilər.